olmamışıq. Onun bu paltarı ilə böyüyən biz olmamışıq. Nə bilim. Belə-belə gəlib bu yerə çıxmamışıq. Brent gəl. Sən brent bilmişdin. Nədir? Sən aparıb yuxarıdakı hansısa pullu gedərləşdirməmişdən qabaq. Az qızıl dişlərini çıxartdırmamışdan qabaq. Sən brent bilirdin. Nədir? Az burnu və əməliyyat elətdirməmişdən qabaq. O əyri qısıvı götvü silikon elətdirməmişdən qabaq. Sən brent bilirdin. Nədir? Get bir Vinetka'dakı şəkillərə bax. Abzyankaya oxşuyursan. Brent olub. Fızqırdas. Brent geyin. Dur dızqır çıx çələ. Mənə yaraşır elə bilən. Mənim elə kiraya pilimə yaraşır. Elə 4 yaşında uşağıma yaraşır mənim brent geyinmək. Pox yiyərəm. Mən gedib bir paltara 100 manat verərəm. Mən 100 manata paltar da alıram. Ev paltarı da alıram. Çöl paltarı da alıram. Evə bazarlıq edirəm. Çıxıb gəlirəm. Gecə yaraşırsa çox sağ ol. Mənim kimi elə olmaq lazımdır da. Valla. Loxluq day bacı. Bax bunu. Bir səhifə var orada satırlar. 100 neçə manata. Mən bunu aldım 40 neçə manata. Həqiqətən də orijinaldır. Üzvizə nə salırsınızsa. Bahalı şiyalbağız üzvizə normaldır. Üzə qatılıram. Amma bu geyimdir. Odur budur gic-gic şeylərdir. Valla belə şeylərə çox pul verməyin mənası yoxdur. Tanalli mən əvvəl gedirdim 5 manata jev alırdım. Jev dərdini qocaldır, qırışlandırır. Jevi bahalı məhsula qatıb vuranda qəşən qalır. Hə. Amma üzə bir dəfə get 5, o, 20 manat, 30 manatlıq bir dənə tanalli al. 5-5 alınca. Üzvə də o bahalı kubka al. Hər dəfə 1 manat, 1 manat verib alınca. Elə bir dəfəli al. Hə, o başqa şey. Makyaj elədi şeydir ki, ona verməyə dəyər pulu. Amma geyim məncə dəyməz. Geyimə dəyməz. Çünki gündə bir şey çıxır. Mənasızdır. Gündə bir ayaqqabı çıxır. Gündə bir paltar çıxır. Gündə bir kofta çıxır. Hamlet yazıb ki, götüvü yuva bilirsən. Hamlet, burada bir dənə göt var, o da sənsən. Yuva bilirsənsə, deməli yuva bilirəm. Necə hiss edirsən yuvanda? Təmiz olursan, yoxsa yox. Göt görmək istəyirsən, yaxınlaş güzgüyə, Hamlet. Tiş jopa. Yaxından bax, görəcəksən. Yaxşı. Sıçım dədəvin, ölülərinin, yorğun şeyinə, dəstəsinə. Tüpürüm sənin kurguva. Cındır.